aparıcı Hacı Nuran koronavirus xəstəliyinə yoluxan və xəstəxanada həyat mücadiləsi aparan xalq artisti Arif Quliyev haqqında fikirlərini bölüşüb. Big Asya'ya istinadən xəbər verir ki, o aktyorun səhətinin yaxşı olmadığını da xüsusilə vurğulayıb. Sənətkarlar haqqında xəstəlik xəbərlərini eşitməyi hiç sevmirəm. Axı biz sənətkarları səhnədə görməyə adət etmişik, xəstə çarpayısında yox. Amma nə desən ki, sənətkar da insandır və o da xəstələnir, ağrıyır, həkimə möhtac olur. Bugün həkimə möhtac olanlardan biri də xalq artisti Arif Quliyevdir. Azərbaycanda daha bir vəzifəli şəxs COVID-19'un qurbanı olub. Bu barədə Füzuli rayon təhsil şöbəsi məlumat yayıb. Bildirilib ki, Füzuli rayon Böyük Bəhməli kənd 1 nömrəli tam orta məktəbin direktoru Məmməd Əliyev 54 yaşında koronavirustan vəfat edib.